Şey rəsətə salıb maraq gəlmişik, dayaqsız insana dayaq gəlmişik. Sən an dəvət edib qonaq gəlmişik, sən an dəvət edib qonaq gəlmişik. Verildi ər verişli imkan bizə, giləzdəyi quruldu meydan bizə. Verildi ər verişli imkan bizə, giləzdəyi quruldu meydan bizə. Vardı söz sənədinə maraq gəlmişik, Sumqayıtdan bugün qonaq gəlmişik. Gələn dəfə siz olun mehman bizə, gələn dəfə siz olun mehman bizə. Baxıb qəzəl xan bizə, Dirizdi əlverişli imkan.
meydan bize. Güləz deyil yarandı meydan bize. Qoşub sözə söz deyərik hər söz. Lazım olar tez deyərik hər söz. Çalışıb həmişə düz deyərik hər sözü. Yaraşmaz ki eləmək nöqsan bizə. Yaraşmaz ki eləmək nöqsan bizə. Verildi əlverişli imkan bizə. Güləzi deyil yoruldu meydan bizə. Qızıl gülün iynə ginən ətrini. Şair deyir həmşə şirin sətrini. Ata ananın onlar verib ədəblə ərkan bizə. Onlar verib ədəblə ərkan bizə. Giləz deyib vuruldu meydan bizə. Verildi əlverişli imkan bizə. Kesəcəkdir quzu qurban bizə. Verildi əlverişli imkan bizə. Güləzi deyil yoruldu meydan bizə. Məndə fikir asan da var, var qəliz. Şair sözün deyərəm işə tərtəmiz. Xəyal teviyə təşəkkül eləyirik biz. Belə yaradıb səliqə səhman bizə. Belə yaradıb səliqə səhman bizə. Verildi əlverişli imkan bizə. Güləz deyil vuruldu meydan bizə. Sənin xətri istəyəcəyəm. Biləm bilir halal çörək yiyəcəyəm. Qubalı sansa mən Qubadan deyəcəyəm. Sən Qubalı mən Qubadan deyəcəyəm. Xan oğlusan deyən deyir xan bizə. Xan oğlusan deyən deyir xan bizə. Göz deyil quruldu meydan bizə. Verildi əlverişli imkan bizə. Diqqət edir hər tərəf hər yan bizə. Biləz deyil verildi imkan bizə. Verildi əlverişli imkan bizə. Bizim sözə izahımız da sözlü. Dünən bugün sabahımız da sözlü. Biz şairik silahımız da sözlü. Niyə gərəkdi dava bizə, qan bizə? Niyə gərəkdi dava bizə, qan bizə? Verildi əlverişli imkan bizə. Güləz deyil quruldu meydan bizə. Saxlayırıq həmişə ehtiyatı. Saxlayırıq həmişə ehtiyatı. Təmsil edirik meyxana şeriyatı. Bir işə bax bu kəndin cəmatı. Bir işə bax bu kəndin cəmatı. Göy görsənir bizim mehriban bizə. O görsənir bu gün mehriban bizə. Verildi əlverişli imkan bizə.
bizə verir Səlmanıq bağlı olsa Allaha Kömək ola Zeyxalimi Sıbhan bizə Verildi əlverişli imkan bizə Hiləzi deyil quruldu meydan bizə Hiləzi deyil quruldu meydan bizə Bir ürəkdən alqışlar var Dəqiq alqış düşür Çox sağ olun, əlçanın əlləriniz var olsun